Ve respublika ile diktatura bir yere sığmır. Ben geçen defa misal çekmiştim. Üçüncü kitabın Meleğin Ölümünde de bunu izah vermişim. Roma respublikaydı. Roma'nın respublika tarihi ne vakit bitti? O vakit ki Gay Julius Caesar özünü diktatör ve imperator ilan edildi. Vesselam. Bununla da Roma'nın respublika tarihi bitti. Bizde de belədir. Ve biz bugün bakıp görürük ki, dövlət, bilmirəm necə izah edeyim, dövlət bir ovuc mafiyoz qrupun terror təşkilatının elinde bir qamçı kimidir, bir şallaq kimidir, bir zopa kimidir ve üzr istəyirəm ifadəmə göre bir paz kimi istifadə olunur. O pas ki, tərtərdə əsgərlərə yer edildi. O şallaq ki, polis bölmələrində və prokurorluqlarda vətəndaşların kürəklərinə endirilir. O zopa ki, Azərbaycan xalqının başına endirilir. Və belə olduğu halda niyə Azərbaycan xalqı bu pazı, bu zopanı, bu şallağı sevməlidir? Ümumiyyətlə, paz müqəddəs ola bilərmi? Zopa müqəddəs ola bilərmi? Lütfen ben üzr istəyirəm, Buyurun. yadan çatmayayım. Burada bizim İbrahim Azar adlı bir kardeşimiz çok güzel bir şey yazar. İstəyirəm onu çatdıramam ya. Koymuşum ekranı sağ olsun bizim rejissorumuz. Deyir İrem Əliyev hiç diktatör da değil. O sadece düşman da düşman. Diktatör öz halkını ölkəsindən qovmur. Doğrudan belə daha bu. Çünkü diktatora güc lazım değil. Ordu lazımdır, adam lazımdır. İşləsin, yesin, dağıtsın. Diktatör xalqını küçüye qovmur, xarici ölkələrə qovmur ki, didərgin salmır. Bunu nəhayət anlamaq lazımdır. Mən, abid ben icazasıyla onun dediği fikirlere bir aydına getirme, əlavə eləmək istəyirəm. Tamaşaçılar bilsin ki, söhbət nədən gedir. Abid bəy birdən beri keçdi mövzuya. İnsanlar bəzən elə bilirlər ki, onun bildiğini hamı bilir. Belə bir problem yaşanır. Abid Qafarov da o insanlardan biridir. Mən də bəzən danışan elə bilirəm ki, mən danışdığım mövzudur, hamı bilir. Onu da detallar adam demir. Tamaşaçı ha qurağı çıxır, nə demək istəyir bu? Dostlar, Abir Qafarov Andalina kitabında X günü deyilən bir nəzəriyyə deyək də şərh eləyibdir. Bədii formada. Biz payız axşamı, bir payız axşamı deyə neçə vaxtı təbadə aparırıq. Həmin o bir payız axşamına, o X gününə xalqa hazırlanmaq üçün biz qərar verdik ki, bunu başlayaq məşqə Avropadan kiçik tədbirlərlə məşq edək. Xalqımızı həmin o X günü hazırlayaq. Bir neçə gün bundan qabaq mən efirimizi başdan qoymuşdum yazı gəlirsə. Bitdi danışmaq. Danışmaqdan işə keçmək lazımdır. Bugün Avropada bu işin başında duran kişilər var, şəxsiyyətlər formalaşıb. Uzun müddət mübarizə aparırlar. Onlardan biri de Abid Qafarovdur. Abid bəy burada dönə dönə o şeyi vurğuluyor ki, bu Abid Qafarovun tədbiri deyil, onu elə belə demir. Yəni bilərsiniz ki, bizim hazırlamaq istədiyimiz və inşallah böyük uğurla da həyata keçirəcəyimiz bu tədbirin təşkilatçısı Azərbaycanın Avropada yaşayan ziyalılarıdır. Ləyaqət dövlətləridir. Bunların arasında görəcəksiniz siz inşallah həmin gün. Bugünə qədər bir-biri ilə yola getməyən, düşmən olan adamlar var. Nəhayət hamı başa düşübdü ki, deyəsən bizi hansısa bir şeytan əlindən ayrı parçalayıb, düşmən eləyib, başımızı oynatıblar. Şükür Allah'ın böyüklüyünə. Yavaş yavaş hamı bu fikrə gəlir. Ona görə də dostlar, biz qərar gəlmişik ki, 28 mayı həmin X gününün bir kiçik modeli kimi yoxlayaq görə elə. Bu xalq nəyə qadirdir? Özümüz nəyə qadirik? Bir 6 ildir danışırıq. Bir iş görə bilmişik yoxsa yox. Məndən qabaq 6 il nədir? 20 il danışanlar var. Bir şey var ortada yoxsa yox. Və ya da Avropada burada özünü, ay mən müxalifətəm, mən iqtidar istəmirəm deyən adamlar var. Buradan deyən bir şeyini biləsiniz, əzizim vətənilər. Son zamanlar Avropa dövlətlərində artıq ailə paradigmlər. Avropada deməli o qaçqın statusu müraciət edən adamlara hamıya sual verir, hamını izləyirlər biləsiniz. Ki sən Avropada Azərbaycan hakimiyyəti əleyhinə olan tədbirlərdə iştirak eləyibsən yoxsa yox? Eləmirsən, sübutu göstər. Bunu hamı bilsin. Və şəxsən mən, Məmməd Uğurban Cəlaloğlu, burada İngiltərənin müəyyən orqanları məni çağırıb, müəyyən şeydən dindirəndə, Avropa ilə də bağlı mənə sual veriblər
Və mənim bu dediklərimi Avropa dövlətlərinə çatdırıblar. Mənim rəsmi mövqeyimi demişəm amma. Ki Azərbaycan, xüsusən Rusiya Azərbaycan üzərindən özünün agent şəbəkəsini yaradıb Avropada və İngiltərədə. Rusiya. Mən deyirlə bunu necə sübut edə bilərsən? Dedim çox sadə. Siz baxın görün Azərbaycan Avropada məsələn Berlində, nə bilim Strasburqda, hardasa Azərbaycan hakimiyyətinin əleyhinə miting ilə tədbir keçirəndə neçə nəfər iştirak edir? Kimlər iştirak edir? Və siz fikirləşmirsiniz ki, bu boyda 1,8 milyon insan var da Avropada. Hələli bizə məlum olan rəqəmdir bu. Keçdi artıq. Hamısı deyir ki, biz müxalifətik. Hökumət bizi təqib edib qaçmışıq. Adama deyirlər, sən hökumətə necə narazısan ki, sən bu hökumətin əleyhində tədbirdə iştirak edəmirsən? Burada İngilisin nümayəndəsi deyəndə bir baxdı, dedi ki, bu iki nəfərlə danışan, Abid bəy. Döndü bir-birindən, dedi ki, bəs adam düz deyir də, doğrudan iş bizimə fikir verməmişik. Bu adamlar narazıdırlar, sabahsında haradadırlar bu narazı adamlar. Və əsən vətənlə biləsiniz, şəxsə mənim o mesajlarımdan sonra Avropada dövlətlər, miqrasiya orqanları ən vacib sübutlardan biri də bunu götürürlər ki, sən bu tədbirdə iştirak eləmişsən, sübut elə. Biz həm də bu 28 may tədbirindən özümüzü müəyyənləşdirəcəyik, Azərbaycan xalqı üçün müəyyənləşdirəcəyik, Avropa dövlətləri üçün də müəyyənləşdirəcəyik ki, kim doğrudan da bu rejimdən narazı olduğuna görə qaçıbdı Avropaya, kim də agent olmaq üçün qaçıb, kim kef üçün gedib, kim biznes üçün gedib özü bilər. Hamı nəzərə alsın.